Salam, her vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, bildiyiniz kimi sabah ikinci qrupların qəbul imtahanıdır. Onunla əlaqədar olaraq birinci hissə test toplusundan, hər mövzudan bir dənə nömrə, maraqlı nömrə ayırdım. Qəbul tipi baxaq. Naturaldan 237-ci sualı qeydə aldım. Ədədin sadə vurğular ayrılışı 3 üzəri n vurub 5 üzəri n şəklindədir. Bölənlərinin sayı 6-dır. Bölənlərinin sayı dedikdə uşaqlar natural bölənlərinin sayı nəzərdə tutulur, qaydadır. Natural bölənlərin sayı zamanı qüvvətlərin üstü bir vahid artır. N plus 1 vur N plus 1 kimi yazırıq, bərabərdir 6. MN naturaldır və bu şəkildə olan ədədlərdən ən kiçiyini tapın. Biz burada rəqəm qoyuruq, yəni ola bilər M2, N1-dir. Çünki hasilin 6 olması üçün ola bilər. N1-dir, N2-dir. Aydındır. Yəni, 2 hal mümkündür. Amma ədədimiz 3 üzəri N vur, 5 üzəri N şəklindədir. Yəni, əgər biz orada artıq bilinir, orada 5-in qüvvəti az olmalıdır. Yəni, birinci halı yoxlasaq, M-in yerinə 2, N-in yerinə 1 qoysaq, 9 vur, 5, ədəd 45 edər. Amma M-in yerinə 1, N-in yerinə 2 yazsaq, 25 vur 3, ədəd 75 edər. Bu ədədlərdən kiçiyi tələb olunur, cavab 45-dir. İkinci sual, adivonlu kəsirlərdən 274-cü sual isində qəbulda olub. Məxrəcə 115 olan neçə ixtisar olunmayan düzgün kəsir var. Mən burada istifadə edirəm. A vurulsun, 1 minus A'da 1, 1 minus B'də 1, 1 minus C'də 1. Yəni, o ABC A ədədinin sadə vurğularıdır. Bu adlanır əslində A'dan kiçik A ilə qarşılıqlı sadə olan ədədlərin sayı düsturu, sayının tapılması düsturu. Onu istifadə edirəm. 115-i sadə vurğulara ayırıram. 5-ə 23, 23, 23-ə 1 və sonra düsturda yerinə qoyuram. Böyük A'nın yerinə 115, kiçik A və kiçik B'nin yerinə isə 115-in sadə vurğularını yazıram. Yəni, onun iki müxtəlif sadə vurğu var deyə belə yazıram. Və hesablayıram, 88 alınır. Məxrəci 115 olan, ixtisar olunmayan 88 düzgün kəsiri var, amma qəbullarda ixtisar olunan halında da iştirak edib, topluda baxmayaraq ki, yoxdur. İxtisar olunan tələb olunsa, əlbəttə ki, məxrəci 115 olan 114 düzgün kəsiri var, 114-ə 88-ə o zaman çıxmaq lazımdır. Üçüncü sual, dimin sınaqlarında 100% bilirəm olub, amma qəbulunda tam xatırlamıram. Faiz nisbət tənasibdən 3 kəsir, sürətlər 1-3-7 nisbətindədir. Yəni, x3, x7, x qəbul edirəm. Amma məxrəclər uyğun olaraq 2-5-10 nisbətindədir. Yəni, birinci kəsrin məxrəcini 2y, ikinci kəsrin məxrəcini 5y, üçüncü kəsrin məxrəcini 10y qəbul edirəm. Ayrı nisbətlər dedik, xy belə götürürəm. Və 3 kəsrin ədədi ortası bu demək deyir ki, onları toplayıb 3-ə bölürəm. Bərabərdir, 25-də 12 olarsa, yəni bərabərdir, 25-də 12 yazıram. Sonra bu kəsri, yəni bu tənasibi sadələşdirirəm. Kəsrin sürətində, yəni 10y-ə ortaq məxrəc alsaq, buna 5 dəfə, buna 2 dəfə, buna 1 dəfə, 5x, 18x yaranar sürətində. Bu məxrəcində 10y 3-ə vurulur, 30y birbaşa yazdım uşaqlar. Bərabərdir 12 bölü 25. İndi sadələşdirmə aparaq. 6 ixtisar aparıram 3 dəfə, 5 dəfə, 12-nin 3 aparıram 4 dəfə, 25-nin 5 aparıram 5 dəfə. Və beləliklə x bölü y nisbəti 4 bölü 5-ə bərabər qalır. Söhbət gedir ən az, ən kiçik qiymətdən. Yəni, ən kiçik deyirsə, onda x-ın alacağı ən az qiymət, təbii ki, burada 4, amma y-ın alacağı ən az qiymət 5-dir. Çünki x bölü y 4 bölü 5 nisbətinə bərabərdir. Amma ikinci kəsrin sürət və məxrəcinin cəmini ən kiçik qiymət, ikinci kəsrimiz 3x bölü 5y şəklindədir və bu da biz x-ın yerinə 4 yazırıq, 3 vur 4, məxrəcində y-ı yerinə 5 yazırıq, 5 vur 5, olur 12 bölü 25 və ikinci kəsrin sürəti ilə məxrəcinin cəmini tələb olunur, 12 + 25 = 37 alınır. Dördüncü sual, mənfi 9, sıq kök altında 7 ədədinin kəsir hissəsi həqiq ədədlərdən aldım. Var kanalda məndə kəsir hissəsi, amma yenə bir dənə aldım sabah üçün. Yəni, uşaqlar, ədədin kəsir hissəsini tapmaq üçün qaydanı qeyd edirəm. Ədədin özündən onun tam hissəsini çıxmaq lazımdır. Öncə ədədin tam hissəsini tapaq.
Tapmaq üçün mənfi 9-a dəymirəm. Kökü altında 7, 2 və 3 arasındadır. Deyək ki, o yuvarlaq olaraq 2,1 qəbul edək. İndi 2,2 ya 2,3 orası problem deyil. Və yuvarlaq olaraq hesablasaq, -11,1 alınır. Onun isə tam hissəsi -12 sayılır. -9-sa kök altında 7-nin tam hissəsi -12-dir. İndi isə kəsr hissəni düz sıra görə hesablayaq. Yəni, -9 minus kök altında 7-nin özündən çıxaq onun tam hissəsini, yəni -12-ni. Yəni, qaydaya görə. Beləliklə, 3 minus kök altında 7 alınır və o -9 minus kök altında 7 ədədinin kəsr hissəsi sayılır. Növbəti sual tam cəbri ifadələrdən ən böyük qiymətini tapın. Ümumiyyətlə, kvadrat üçədlidir. Birinci ədəm salı mənfi olduğuna görə onun ən böyük qiyməti vardır. Və biz bu tiplərdə, bu da var kanalda, amma yenə aldım qeydə. Yəni, biz bu tiplərdə ya iki ədənin kvadratını ayırırıq, ya dəyişənin qiymətini tapırıq. Yəni. Amma mən burada iki ədənin kvadratını ayırmaq istəmirəm. Dəyişənin qiymətini hesablamaq istəyirəm. X bərabərdir, -b/2a qaydasını biz çox yaxşı tanıyırıq. Yəni, kvadrat üçədli, mənfidir, birinci ədəm sal mənfidirsə, özün ən böyük qiymətini dəyişənin hansı qiymətində alır, -b/2a zamanı alır, ondan istifadə edirəm. Dəyişənin qiymətini hesablayıram. -5/-2, o şəkildə, 5/2 və sonra ifadəmdə A-nın yerinə 5/2 yazıram. İfadəmin ən böyük qiymətini tapmış oluram. 5/2-nin kvadratı 25/4, təbii ki, mənfi orada qalır. 5/5/2, 25/2, üstə gəl 1. Və sonra hesablayıram 4-ə ortaq məxrəc. 25 üstə gəl 4, 29 alınır. Yəni 29/4, 6 tam 4/5, 7 tam 4/1. Bəli, onun aldığı ən böyük qiymət olur. 6-cı sual çox hədini vuruqlar ayrılması. Ümumiyyətlə, kanalda tam olaraq var məndə, amma yenə bir dənə qeyd aldıq. Yəni, bu dörd ədədlərin xasiyyətidir. Onlar ya 2-2 qruplaşır, ya biri tək qalır, digər 3-ü qruplaşır. Bax, burada bu tək qalır, bu 3-ü isə ayrı qruplaşır. Yəni, B4 normalda B2-nin kvadratıdır, düzdürmü? Minus, burada B kvadrat minus 2, B minus 1, yəni orada mənfini mötərizə xaricinə çıxarsam, B kvadrat üstə gəl 2, B üstə gəl 1 yaranır, gördüyünüz kimi. O isə B plus 1-in kvadratıdır. Qoyunu yazdım əvvəl ilə. Minus B plus 1-in kvadratıdır. Bu misal isə adlanır kvadratlar fərqi. Yəni, müxtəsər vurma düsturuna görə kvadratlar fərqi. A minus B, A plus B. Yəni, B2 minus B minus 1 vurma B2 plus B plus 1. Belə vuruqlara ayrılır, qalır. Növbəti sualı rasional ifadələrdən aldım. Normalda bu misalda rəqəmdə qoymaq olar. X-a 1, Y-a 1 qoyanda, yəni X-a 1, Y-a 1 qoyanda bir də mənfi bir X-a 1, Y-a 1 qoyanda görünür. Başqa bir qiyməti də var. İndi qoy riyaziyyatı yazım. Yəni mən şifahi yanaşmıram, riyaziyyatla yanaşmaq istəyirəm. Yəni, burada çarpaz vururam. 2x kvadrat üstə gəl, y kvadrat bərabərdir. 3xy. Yəni, yenə edirəm, rəqəm qoya bilərdim, qoymuram. 3xy-ı atsam sol tərəfə. Minus 3xy üstə gəl, y kvadrat. Bu ifadəni vuruqlara ayırmaqla çalışıram. Mənfi 3xy-ı mənfi 2xy, mənfi xy kimi ayırıram. Minus y kvadrat bərabərdir 0. Və vuruqlara ayırıram. 2x mötərizə xaricinə çıxarılır, x minus y və burada da mənfi çıxarılır, x minus y bərabər 0. Gördüyünüz kimi ifadəm vuruqlara ayrılır. X minus y ortaq vuruqdur, çıxır mötərizə xaricinə, 2x minus, burada y-ı unutmuşam, 2x minus y bərabərdir, 0 qalır. Belə sonra vuruqların hər birisini ayrı-ayrılıq da 0-a bərabər etsəm, x bərabər y və y bərabərdir, 2x alınır. Birinci hala görə, yəni x, y-a bərabərdirsə, onda kəsrimin qiyməti y/y 1 olur. Amma ikinci hala görə, əgər y 2x-a bərabərdirsə, kəsrimin qiyməti x/2x 2 də 1 olur. O isə ən böyük qiymət tələb olunur, ona görə 1 cavabdır. Amma ən kiçik qiymət tələb olunsaydı, 2 də 1 cavab olardı. Növbəti sual kvadrat köklərdən aldım. Y müsbətdir verilib. Əgər modul x mənfi x-a bərabərdirsə, onda dəqiq x mənfidir. Dəqiq x mənfidir ki, münasibətin doğru olması üçün, eynilik olması üçün bu bərabərliyin təbii ki x mənfidir. Biz onu həqiqətlərdən bilirik. Y müsbətdir, o heç verilmişdir. İndi isə başlayaq.
Y minus 2x qalır, bu eləlik. Kvadrat kökünün altındaki ifadə gördüyünüz kimi x minus y'in kvadratıdır. Kvadrat kökü aparır. Ama ifadə modulda da çıxır kvadrat kökü altından. Orada həmişə diqqətli olaq, bərabərdir. İndi bir dənə maraqlısı oradadır ki, x minus y'in modulu x minus y, yoxsa y minus x kimi açılacaq. X mənfidir, y müsbətdir. Ona görə bu ifadə, yəni mənfi olduğuna görə biz bilirik ki, modul daxili ifadənin işarəsi mənfidirsə, onda onun modulu onun əksidir. Yəni x minus y-in modulu hal-hazırda y minus x kimi olmalıdır. Bəli, çünki x minus y mənfidir. Çünki y müsbətdir, x mənfidir. Aydındır ona görə. Və sadələşdirsəm, mənfi x alınır. Növbəti sual bir məcbulu tənliklərdən seçdim. 6'da 1x qalır olduğu kimi sağ tərəfi a minus b'nin kvadratına görə, yəni müxtəsər vurma düsturuna görə açıram. A kvadrat, yəni sinus kvadrat 15 dərəcə, minus 2 sinus 15 kosinus 15 dərəcə. Üstəgəl kosinus kvadrat 15 dərəcə kimi açıram. Sinus kvadrat 15, kosinus kvadrat 15 1 edir. Və olur 6'da 1x bərabərdir 1 minus 2 sinus 15 kosinus 15 sinus 30 dərəcədir. Və 2 sinus alfa kosinus alfa sinus 2 alfadır deyə ona görə deyirəm. Olur 6'da 1x bərabərdir 1 minus 2'də 1 sinus 30 dərəcənin qiymətidir və x bərabərdir 3 alınır. Bunu təhlükələr sistemindən seçdim. Yəni, təhlükələr sisteminə aid yetərincə kanalda nümunələr vermişəm, bəli, amma yenə sabaha görə bir tane seçdim. İştirak edib belə baxanda deyəsən qəbulda. Birinci mötərizəni vurub açıram. Birinci tənliyimdə x kvadrat üstəgəl x y bərabərdir 29. İkinci tənliyimdə də mötərizəni vurub açıram. Yəni bərabərdir 35. Sonra tərəf tərəfə toplayıram. Aydındır mı? Tərəf tərəfə toplayıram. Olur x kvadrat üstəgəl, bax toplamanı göstərim. Üstəgəl x üstəgəl y kvadrat bərabərdir 29 üstəgəl 35. Tərəf tərəfə toplayıram. Olur x kvadrat üstəgəl 2x y üstəgəl y kvadrat bərabərdir 64. Gördüyünüz kimi sol tərəfdə x plus y'in kvadratı yaranır, bərabərdir 64. O isə x plus y bərabərdir 8. Yəni kvadratı, yəni modulda tələb olunur deyə, yəni yoxsa müsbət 8, mənfi 8, amma modulda tələb olunur 8. Növbəti sualı bərabərsizlikdən seçdim. B-nin hansı ən böyük tam qiymətində 4 ədədi bu bərabərsinhələr çoxluğuna daxildir. Bu deməkdir ki, biz 4-ü x-in yerinə yazmalıyıq uşaqlar. X-in yerinə 4 yazaq. Olur 2 vur 16, üstəgəl b vur 4, minus 54 kiçik və ya bərabərdir 0. Olur 4b, 54 minus 32 olur 22, mənfi 22 sağa, müsbət 22 olur. B kiçikdir, 22 böl 4, yəni 5 tam 4-də 2. Və bu bərabərsizlikdə B-nin alacağı ən böyük tam qiymət, ən böyük, bu bərabərsizliyin ən böyük tam qiyməti təbii ki 5 olur. Əgər bir diqqətsizlik etmədimsə, tamam. 12-ci sualı həndəsi silsələr mövzusundan aldım. Belə bunu seçdim. Yəni silsə vurğu tələb olunur. Ümumiyyətlə, silsələrdən biz bir məşhur qayda tanıyırıq. A-in bərabərdir S-n, S-n minus 1. Yəni, mən burada B1-i tapıram öncə. S1 minus S0 kimi. S1-i necə tapıram? N-nın yerinə 1 qoyuram. Olur 2 vuru 3 minus 2. N-nın yerinə 1 qoydum. S0-ı necə tapıram? N-in yerinə 0 qoyuram. Bərabərdir. Olur 6 minus 2 4 minus 0 4 alınır B1'imiz. İndi gəlin B2-ni tapaq. B2-ni S2 minus S1 kimi hesablayaq. S2 nədir? X-in yerinə 2 qoymaq deməkdir. Daha doğrusu N-in yerinə 2 qoymaq deməkdir. Üzr istəyirəm. Bax burada N-in yerinə 2 qoymaq deməkdir. 2 vur 9 minus 2. S1-imiz zaten var 4-də amma yenə də. Yəni S1 nədir? N-ın yerinə 1 qoymaq deməkdir. Bax, belə bərabərdir. Olur 16 minus 4, 12. Gördüyünüz kimi B1-imiz 4, amma B2-imiz 12 alındı. Bu isə o deməkdir ki, silsilə vuruğu 3-ə bərabərdir. B2 böl B1. 13-cü sual həndəsənin əsas anlayışlarından seçdim. Qəbulda səhv etmirəmsə olub, uzunluğu a santimetr olan parça 4 bərabər hissəyə bölünmüşdür. Mən onu 4 bərabər hissəyə böldüm. Birinci hissənin ortası ilə üçüncü hissənin ortalar arasındakı məsafə tələb olunur. Nə deməkdir uşaqlar? Bu ortadır. Yəni, bunlar bərabərdirlər.
Yəni belə deyim, A santimetr uzunluğunda olan parça 4 hissəyə ayrılıb. Yəni mən burada tənasüb qurmağı sevirəm. 4 hissəyə qarşı A-dırsa, tələb olunan məsafə ibarətdir 2 hissədən. Yəni bu 1 hissə, burada yarı, yarı oldu 2 hissə. Aydındır mı? Yəni 4 hissəyə qarşı A-dırsa, 2 hissəyə qarşı X-dır. Yəni 4X bərabərdir 2A, X bərabərdir 2A bölü 4, yəni A bölü 2. Bəli. Tənasübdən sevirəm. Belə A bölü 4, A bölü 4, A bölü 4, A bölü 4 qoymaq olar. Buralara A bölü 8 yazmaq olar. Yəni indi adam var elə zövqlə yazır. Yəni o da olar. Amma heç kəs deyə bilməz ki, ən yaxşısı hansı yoldur. Yəni hərəsinin özünə görə. Bəli. Növbəti sual üçbucaqlardan seçdim. Bu da maraqlı sualdır. Üçbucaq bərabərsizliyinə xatırlatmalıyam sizlərə. Üçbucağın hər hansı bir tərəfi digər iki tərəfin fərqinin modulundan böyük, cəmindən isə kiçik olmalıdır. Yəni bu adlanır üçbucaq bərabərsizliyi. Onu istifadə edəcəm. Şəkli yaxınlaşdıraq. Uşaqlar, üzərində yazım AB2-dir, BC4-dür. Amma aşağıdan AD4, CD8-dir. Yəni uşaqlar biz əgər yuxarıdakı üçbucağa baxsaq, yuxarıdakı üçbucağa nəzərən x böyük olmalıdır 4 və 2-nin fərqindən, yəni 2-dən, amma kiçik olmalıdır onların cəmindən, yəni 6-dan. Amma aşağıdakı üçbucağa görə x böyük olmalıdır 8 minus 4 onların fərqindən, kiçik olmalıdır onların cəmindən, 12-dən. Və beləliklə bu bərabərsizliklər sisteminin kəsişmə aralığı, yəni 2, 6, yəni birinci üçbucağa görə 2, 6 aralığı, amma ikinci üçbucağa görə 4, 12 aralığındakı qiymətləri alır tapdıq. Ona görə 4, 6 aralığı hal-hazırda x-in daxil olduğu aralıqdır. Amma x-in ala biləcəyi tam qiymət 4, 6 aralığında yalnız bir tam qiymət var, o da 5-dir. Növbəti sual deyəsən sonuncu sualdır. Bəli, çevrədəndir. Xaricdən toxunan iki çevrədən birinin radiusu 1 verilmişdir. Onların ortak toxunanın toxuma nöqtələri arası məsələn 6-dır ki, indi uşaqlar mən iki çevrə çəkirəm. Biri balaca olsun, biri böyük olsun, bir deyil. Birinci çevrənin radiusu 1-dir, ikinci çevrənin radiusu tələb olunur. Ortak toxunan çəkilmişdir. Bilə. Və toxuma nöqtələri arasındakı məsafə 6-dır, verilmişdir. Gözəl məsələdir, çox gözəl məsələdir. Bax, mənim endirdiyim perpendikulyarlar radiuslardır. Və onlar toxunma nöqtəsinə perpendikulyardır. Biraz şəkil yaxşı görünmür. İzninizlə onu yenidən çəkim. Çevrələrin şey bu yuxarıdan boyuna eyni verim ki, o perpendikulyarlıq gözəl görsənsin orada uşaqlar. Baxın indi belə yaxşıdır. Bax bu radius kiçiyinin radiusu, bu isə böyüyünün radiusu. Və bu belə, bu isə 6-dır toxunma nöqtələr arasındakı məsafə. İndi bax burada 1-dir, bura böyük yerdir. Düzdür mü uşaqlar? Və belə, məsələ budur. Böyük radius tələb olunur. Baxın indi nə edirəm? Buradan bir paralel çəkirəm. Təbii ki o 6-dır. Bura 1 olarsa bura r minus 1 olar. Düzdür mü uşaqlar? Yəni bax bu qırmızı üçbucaq, bax bu qırmızı qələmlə bax. Bax bu üçbucağa diqqət et. Bəli. Oradan daxil olacağıq. Bəli, bax oradan. Pifaqordan 6-nın kvadratı üstə gəl. R minus 1-in kvadratı bərabərdir 1 plus R hipotenuzdur. Onun kvadratına. Maraqlı sualdır. Bəlkə də videomuzun ən maraqlı sualıdır, hə uşaqlar? Olur 36 üstə gəl R kvadrat minus 2R plus 1 bərabərdir R kvadrat plus 2R plus 1. R kvadratlar islah, birlər islah. Qalır 4R bərabərdir 36, R bərabərdir 9 alınır. 36 bölü 4. Əla. Belə dəyərli izləyicilər, gördüyünüz kimi artıq biz yəni 2018-2009-cu tədris ilinə ikinci qrupların qəbul imtahanı ilə son qoymuş oluruq. Gördüyünüz kimi il ərzində mən yalnız imtahanları yükləmədim. Mən son günümə kimi dəstəklədim qrupları ayrı-ayrılığında, həm 9-cularımı hər bir tarixə ayrı-ayrılıqda videoları yerləşdirdim. Yəni bu faktdır, bunu mən özüm demirəm, bunu sübutu görünür, göz qabağındadır. Yəni mən son günə kimi gördüyünüz kimi çalışdım. Yalnız imtahan onları yükləməklə kifayətlənmədim və yaxud həftədə bir video qoymaqla kifayətlənmədim. Hər bir videoya uyğun olaraq çalışdım. Aydındır mı dəyərli izləyicilər? Bu qədər, sağ olun, sizə uğurlar.